Almaniyanın anti-Azərbaycan meylləri kütəbiy şəkildə aparılan qara yaxma kampaniyasından ibarət deyil. Bu işin arxasında mütəşəkkil qüvvələrin dayanması mənzərəyə tam aydınlıq gətirir. Adil çəkilən ölkədə Azərbaycana qarşı təqir müxalifətinə xüsusi xidmət orqanları havadarlıq edir. Əks halda bunu etmək mümkün olmazdı. Çünki Almaniyada sosial şəbəkələrlə bağlı müzakirələr, sosial şəbəkə operatorları qarşısında öhdəlik qoyulması məsələsi hələ 2017-ci ildə başlamışdı. Və sosial şəbəkənin mühafizəsi haqqında qanun qəbul edilmişdi. Bu Facebookla Almaniya hökuməti arasında 14 ay davam edən uzun müzakirələrdən, danışıqlardan sonra mümkün olub. Bununla da Almaniya hökuməti sosial şəbəkələrdə hüquq və qanunun mövcudluğu, cinayətkarın identifikasiya edilməsi, effektiv cinayət təqibi, sosial şəbəkə operatorları qarşısında öhdəliklər qoymaqla vəziyyətin nəzarət etməyə başlayıb. Belə olan halda Azərbaycanın qarşı təqdir müxalifətini yumşaq desək göz yumulması qərəzdən başqa bir şey deyil. Almaniyada sosial şəbəkələr haqqında qəbul olunmuş qərar əsasən il ərzində 100-ə qədər hüquqazid tərkibli paylaşımlar barədə şikayət qəbul edən hər bir sosial şəbəkə operatoru alman dilində ildə 2 dəfə olmaqla hesabat təqdim etməlidir. Hesabatın təqdim edilməməsinə, vaxtında və ya düzgün olmayan şəkildə, na-tamam təqdim olunması və ya internet platformasında vaxtında yerləşdirilməməsinə görə 500 min avro məbləğində cərimə tətbiq edilir. Göründüyü kimi, Almanlar ölkə daxilində sosial şəbəkələrə tam nəzarət edir. Bu işi icra edən xüsusi xidmət orqanlarının Azərbaycana münasibətdə ipi boş buraxması təsadüf ola bilməz. Deməli, təqrir müxalifəti elə xüsusi xidmət orqanlarının diktəsi yaxud sifarişi əsasında bu işi görür.